Georgetown Üniversitesi'nde bir Ermeni həmkarımla auditoriyanın suallarına cevap verirdim. Ve bir Azerbaycanlı gençti, müsahibə verir ve deyir ki, elimizden gelen kadar vuruşduq ve savaşdıq. Onlar Azerbaycanın imici için neyse yaxşı bir iş görmüş olurlar mı? Baxın, adam deyir ki, mən elimizden gelen kadar vuruşduq ve savaşdıq. Siz neden ötürü vuruşdunuz ve savaşdınız? Azerbaycanlı imicinin huligan, bandit olduğunu təsbit etməkdən ötürü mü? Bu, Azerbaycanın milli maraqlarının müdafiəsi demək deyildir. Qarabağ bura deyildir. Savaşlar Qarabağda gedir. Bu, şüvənlikdir. Vətən şüvənlikdir. Hərbi qənimətlər parkı, ümumiyyətlə, bu qənimətlər alçaldıcı formada göstərmək, məsəl üçün, uzun burun. Ümumiyyətlə, bu təhqirdir. Sən düşmən üzərinə qələbə qazanacaqsan. Amma onu aşağılamaq nəyə gərək?